Hacı Qəbul da Sibiryak ləqəbli narko tacir saxlanılıb. Ümit TV-nin Aran bürosunun məlumatına görə Hacı Qəbul polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon sakini 86-cı il təvəllüdlü əvvəllər məhkum olunmuş Səmədov Vüqar İlqaroğlu şübhəli şəxs qismində saxlanılıb. Hacı Qəbul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində üzərində narkotik vasitə saxlamaqda şübhəli bilinən Hacı Qəbul şəhər sakini Səmədov Vüqar İlqaroğlu şübhəli şəxs qismində polis şöbəsinə gətirilərək üzərində şəxs axtarış aparılan zaman onun üzərindən 31 qram Onun üzərinə baxış keçirilən zaman ondan 31 bükümdə narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Əməliyyatın davamı olaraq saxlanılan şəxsin yaşadığı Axundov küçəsi 43 ünvanında kultivasiya yolla əkilib becərilən çətənək yolları aşkar edilərək götürülüb. Polis tərəfindən yasaqlanmış. Nə qədər narkotik? İstifadə edəcək. İstifadə və yaxud bükümlərini bükmüşdür, satma məqsədini mi? Yox, istifadə edəməksin, əgər bizim gündəmi 2-dən 3-dən istifadə edəməksin. Əvvələn məhkum olmuşdur? Qarılmışdır. Nə üçün? 200 əsrəli bilirəm. Faktla bağlı Hacı Qəbul rayon polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Arif Balakişiyev, Elməddin İsmailov, Ümid TV, Hacı Qəbul.